Amerika Birləşmiş Ştatları Prezident İlham Əliyevin New Yorkda BMT Baş Assambleyasında iştirakını yüksək qiymətləndirir. Bunu Birləşmiş Ştatların ölkəmizdəki səfiri Robert Sekuta deyib, bildirib ki, bu eyni zamanda Amerika-Azərbaycan münasibətlərinə də müsbət təsir edəcək. Düşünürəm ki, Prezident İlham Əliyevin New Yorkda BMT Baş Assambleyasının bu ilki sessiyasında iştirak etməsi çox yaxşı haldır. Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında möhkəm əlaqələr mövcuddur. Bizim həm iqtisadi, həm də enerji sahəsində güclü əlaqələrimiz var. Biz bunu ötən həftə Azəri-Çıraq günəşli yataqlarının birgə işlənməsi və neft hasilatının pay bölgüsünə dair yeni saziş imzalanarkən də gördük. Biz təhlükəsizlik və insan hüquqları sahəsində də Azərbaycanla əməkdaşlıq etməkdəyik. Bütün bunlar Azərbaycanın daha demokratik, rifah halı yüksək və daha güclü ölkə olmasına töhfə verir.